Ailələrdən gözləntilər və davamlı tənqidlər uşaqlarda özünə inamsızlıq və şəxsiyyət problemlərinə səbəb olur. Bu, onlarda uğursuzluqdan qorxma və potensiallarından tam istifadə etmələrinə mane olur. Mütəxəssis klinik psixoloq Kaan Üçyıldız bildirib ki, ailələr uşaqlarına qarşı daha anlayışlı olmalı və həvəsləndirilməlidirlər. Ona görə də uşaqlara öz səhvlərindən dərs almağa imkan verməli, uğurları qeyd edilməli, uğursuz olduqlarında isə onlarla birlikdə olduqlarını göstərməlidirlər. Həmçinin psixoloq qəddar valideynli ailələrin əlamətlərini açıqlayıb, bu cür ailələr həddindən artıq gözləntilərlə dolu olur və yüksək standartlar tələb edir. Daim tənqid və mənfi rəy uşağın fikir və hisslərinə hörmət etməmək, uşağı başqaları ilə müqayisə etmək, azadlığını məhdudlaşdırmaq kimi göstəricilər qeyd olunub. Özünə inamın aşağı olması, özünə hörmət problemləri, uğursuzluq qorxusu, anksiyetə və depressiya sosial bacarıqlarda zəiflik, maddə asıllığı kimi riskli davranışlara meyl yaradır. Bu problemin qarşısını almaq üçün psixi sağlamlıq mütəxəssisindən kömək almaq vacibdir. Özünüzə və güclü tərəflərinizə diqqət yetirin və uğurlarınızı hər zaman qeyd edin. Özünüzü başqaları ilə müqayisə etməkdən qaçaraq məhdudiyyətlərinizi təyin edin. Limitlərinizi təyin etmək isə sizə vaxtında yox və yaxud hə deməyi öyrədəcək.